Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. SSR-nin və Rusiyanın əfsanəvi televiziya və radio aparıcısı jurnalist İqor Kirillov 89 yaşında dünyasını dəyişib. Qafqazinforiya Novosti istinadən xəbər verir ki, məşhur diktorun ölüm səbəbi məlum deyil. Qeyd edək ki, Kirillov ən məşhur səsin sahibi adlandırılırdı. 1961-ci ilin aprelində Yuri Gagarinin uçuşunu elan edən şəxs Kirillov olub. O, Rusiyanın qırmızı meydanında qələbə paradlarının aparıcılığını edirdi.